Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bugün mən kilkə balığından hazırlayacağım kotlet reseptini sizlərlə paylaşacağım. Bunun üçün istifadə edəcəyim ərzaqlar: 800 qram kilkə balığı, yarım dəstə şüyüd, yarım dəstə keşniş, bir baş soğan, çörəkdən hazırladığım suxari, bir ədəd yumurta, zövqə görə duz, istiot və qırmızı istiot. İlk olaraq balıqları təmizləyirəm. Təmizlədikdən sonra bir neçə dəfə yuyuram. Ət çəkən maşında balığı və soğanı çəkirəm. Şüyüdlə keşnişi doğrayıram. Üzərinə suxarini, yumurtanı, duzu, istiotu, qırmızı istiotu və doğradığım göyərtiləri əlavə edib qarışdırıram. Tavaya təxminən 100 ml günəbaxan yağı əlavə edirəm. Yağ qızdıqdan sonra kotletləri düzürəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanalıma dəstək ola bilərsiniz.